Hər birinizi yenidən xoş gördük. Bu günlərim şad xəbəri sizinlə paylaşmaq istəyirəm. Gözlədim ki, imtahan nəticəsi bəlli olsun, nəticələr bəlli olsun. Hər kəs öz imtahanını necə keçib, necə yazıb, onu biləndən sonra bu xəbəri sizinlə paylaşım. Bilirsiniz ki, 11 avqust imtahanı dönəmlərim keçirildi və bu günlərimdə onun cavabları bəlli oldu. Və kifayət qədər namizədlərimiz, lap mənim namizədlərim olmasın, kifayət qədər namizədlər nəticə əldə ediblər. Ələxsus da qanunun. Görürüz necə rahat keçib. Əziz namizədlər, 11 avqust imtahanında keçidi 65 və yuxarı yığanlara bir şad xəbərim var. Deyirsiniz ki, bir çox insana deyirdi ki, vakansiya çıxacaq noyabr, dekabr aylarında. Xeyr, bilirsiniz ki, həmişə doğru məlumatları mən deyirəm, düzgün məlumatları mən deyirəm. Vakansiya bu ayın, yəni avqust ayının sonu, sentyabrın ilk 5 günündə elan olunacaq. Hansı söhbət? Müsabiqənin müsahibəsindən gedir. Əvvəlki müsabiqənin müsahibəsi 6 mayda elan olmuşdu. Bu dəfə isə bu ayın sonu avqust ayının əvvəlində elan olunacaq. Əziz namizədlər, əgər sizin minimum 65, maksimumda da demirəm, neçə balınız varsa, müsahibəyə hazırlaşma vaxtıdır. Hazırlaşma vaxtı. Bilirsiniz ki, bizdə kifayət qədər müsahibə nəticələri əldə etmişik və bunun bir nömrəli səbəbi YouTube-da qəbul olduğunuzun, yəni sertifikat əldə etməyinizin bir nömrəli səbəbi o videolar sayəsindədir. Burada bir nüans sizin diqqət çatdırmaq istəyirəm. Ola bilsin ki, bir çoxunuz müsahibədən xəbərsizsiz. Artıq mən sizə bu vakant vəzifəni elan elədim. İndi isə sizə qalıb o sertifikatı yandırmamaq. Və bunun növbəti bir, ikinci bir şart xəbəri sizə deyirəm ki, 11 avqust imtahanında əldə etmiş namizədlər bir ay ərzində sertifikat almalı deyirlər. Lap bu günlərim 12 avqustdur, düzdür. 10 gün sonra, yəni 22 avqustda vakansiya elan olunsa, siz yenə də müsahibədə iştirak edə bilərsiniz. Əlinizdə sertifikat olmasa belə, bunu yadınızda saxlayırsınız. Bundan əlavə olaraq onu qeyd etmək istəyirəm ki, bəli, müsahibə hazırlaşan namizədlərin çoxusu, test mərhələsini keçən namizədlərin çoxusu müsahibə haqqında bilgilər yoxdur. İndi sizə izah edəcəm. Yoldaşlar, müsahibə 3 bölmədən ibarətdir. Dünya görüşü, qanunvericilik və müraciət edəcəyiniz qurumun vəzifə təlimatları. İlk öncə onu deyim ki, bütün vəzifə qurumlarının müraciəti mən eləyəcəm. Məsələn, siz tutalım yaşayırsınız Şəmkirdə, deyirsiniz ki, mənim Şəmkirin asan xidmətinə müraciət etmək istəyirəm. Amma mən icazə verməyəcəm. Çünki bilirəm ki, Şəmkirin asan xidmətində müqaviləli şəxs var. Siz ora yalnız əbəs yerə hazırlaşmayın. Düzdür, müqaviləli şəxsi olan yerə kifayət qədər qəbul vermişik, amma daha çox onlar üstünlük verirlər. Harada müqaviləli var, hara yoxdur, hansı qurumu seçmək lazımdır, sizin bütün müraciətlərinizi mən eləyəcəm. Bu birinci. Çox açıq və net danışıram. Bu birinci. İkinci nədən ibarətdir? Siz qanunvericiliyi oxuyursunuz. Bir çoxunuz deyirsiniz, ay müəllim, sertifikat əldə etmişəm, onsuz da qanunun 35, 36, 38 yazmışam, qanunu bilirəm. Amma elə deyil. Elə deyil. Müsahibə fərqlidir. Gəlin sizə nümunə çəkəcəm. Məsələn, bax, deyirsiniz ki, Azərbaycan Respublikasının vətəndaşları ümumxalq səsverməsi yolunda, yəni ümumi, bərabər, birbaşa seçki hüququ əsasında referendumda iştirak edə bilər, düzdür. Bunu oxub getmişsiniz, əzbərləmişsiniz də bunu. Amma müsahibə sizə sual verirlər ki, mənə deyən görüm Əli, Fatimə, mənə deyən görüm ümumi nədir, bərabər nədir, birbaşa nədir, fərq nədir, cavab verə bilmirsiniz. Konstitusiyanı oxumusunuz ki, 158 maddə var, 12 fəsil, 5 bölmədən ibarətdir. Müsahibə sual, konstitusiya niyə məhz 158 maddədən ibarətdir? Cavab verə bilmirsən. Çünki test mərhələsini hazırlaşdıran sənin müəllimin və özün hazırlaşmışsan, sənə olan heç birisi mahiyyətini izah etməyib. Amma mənim qrupumdan çıxan və bugünkü gün ölkədə ən çox nəticə əldə edən namizədlər artıq qanun olaraq hazırlaşmaya ehtiyac yoxdur. Çünki qanun mən onlara müsahibə keçəcəyim tipdə keçmişəm. Praktiki cəhətdən. Başa düşürsünüz, ola bilsin ki, video uzanır, amma istəyirəm ki, mahiyyətini başa düşürsünüz ki, bax, bu şəkildə biz nəticə əldə edirik. Və inanın ki, mənə girin, bax, aşağıda Instagram əlavə edəcəm. İnstagrama baxın, YouTube short videolarına baxın. Bizdən çox müsahibə nəticə əldə edən yoxdur. Bunun bir nömrəli səbəbi qanun nəzəri yox, məhz praktiki cəhətdən keçməyimizdir. Oxumusuz korrupsiyada maliyyə xarakterli tələbləri. Sizə sual verəcəklər ki, niyə məhz 5500, niyə məhz 1100? Cavab verə bilməyəcəyik. Bu çox vacib məsələlərdir. Başa düşürsünüz. Və yaxud da ki, bundan əlavə olaraq burada işlətdiyimiz bir meyar var. Məsələn, tutalım ki, oxu, əzbər yox, bax, əzbərləmək yox. Bunu sizə ölkədə heç kim izah eləməyəcək bu praktikanı. Məsələn, söhbət nədən gedir? Bir nümunəsini deyəcəm. Məsələn, deyirsiniz ki, dövlət qulluqçularının şəxsi işi bir dəfə tərtib olunur və aparılır. Şəxsi işi pozan şəxs inzibati xətalar məcəlləsinə görə məsuliyyət daşıyır. Bu orada var. Başqa heç nə yoxdur. Qanunda belə yazılıb. Amma biz həmişə qanundan izah edirəm ki, öz namizədlərim, icazə alıb danışmaq lazımdır. Yəni ki, əlavə praktiki cəhətdən icazə alıb danışmaq lazımdır ki, şəxsi iç, üç hissədən ibarətdir, budur, budur, budur. Birinci hissəsində bu göstərilir, ikinci hissəsində bu göstərilir, üçüncü hissəsində bu göstərilir. Və şəxsi işi pozan şəxs inzibati xətalar məcəlləsinin 600-1 maddəsinə görə 400 manatdan 600 manat məbləğində cərimə olunur. Uzun sözün qısası, qanunu bildiyiniz qanun deyil müsahibədə.
praktiki suallar verirlər və biz bu praktiki suallara hazır olmaq istəyiriksə, icazə alıb qanunlar haqqında ətraflı məlumat vermək istəyiriksə, mən doğru müəllimi seçməliyəm. Başqa bir nümunəsini göstərirəm. Məsələn, kitabda yazır ki, dövlət qulluqçuları vətənə xidmət ordeninin 3 dərəcəsi və eyni zamanda dövlət qulluğuna fərqlənmə medalı tərtib olunur. Amma mən kitaba özüm əlavə etmişəm ki, tərəqqi medalı verilir. İndi namizəd icazə alıb danışır. Tərəqqi medalı verilir. Tərəqqi medalı da 15 il staj olan şəxsə verilir. Amma hər 15 il staj olan şəxsə də tərəqqi medalı verilmir. Öz vəzifələrini xüsusi səlahiyyət əsasında həyata keçirən şəxslərə tərəqqi medalı verilir. Və eyni zamanda əlavə etmək istəyirəm ki, orada danışırsınız. Vətənə xidmət ordeninin 3 dərəcəsi var. 1-ci dərəcəsi qızıldır, 2-ci dərəcəsi gümüşdür, 3-cü dərəcəsi bürüncdür. Və mən bunu icazə alıb danışmağım mənim müsahibəni keçməyim deməkdir. Sadəcə mən sizə 2-3 nümunəsini çəkdim. Dünya görüşü konkret olaraq mövzular var, eyni zamanda müsahibədə verilən hansılar var, məndə kitab var, bunu sizə bildirəcəm və dərsini keçəcəm. Müraciət etdiyiniz qurum hansı olacaqsa mən seçəndən sonra onun vəzifə təlimatlarını sizə keçəcəm. Əziz yoldaşlar, çox uzatmayacağım videonu. Bu günlərim sertifikat alan, imtihandan keçən hər bir şəxsi təbrik edirəm. Uğurlarınız davamlı olsun. Bu test imtihanı kəsən şəxslərdə qətiyyən narahatçılığınız olmasın. Oktyabr imtihanında bu kimi keçiriləcək. Bu ortalıqda, bu rahat, bu su kimi imtihan keçiriləcək. Gəlin burada mən sizə belə deyək də başqa bir məyarları izah edeyim. Deməli, artıq mənim bu həftədən etibarən müsahibə qruplarım başlayır. Kim bu videodan gəlirsə, onları da hətta endirim deyəcəm. Əziz namizədlər, vaxt itirmədən, qanunu deyirsiniz bilirəm, test üçün bilirsiniz, amma müsahibə üçün bilmirsiniz. Çəkdiyim izahları bilirdiniz. Siz bu qanunu oxub getmisiniz. Amma mənim tələbələrim bax bu şəkildə cavab verir deyə öndəliyirlər başqa mənim tələbələrinə. Və bunun da bir nömrə səbəbi praktikadır. Siz bunu öyrənəcəksiniz. Və vaxt itirmədən mənim dərslərimi qoşula bilərsiniz. Mənim dərs, bax burada yenidir mi? Bir çoxunuz bu videoya baxan namizədlər mən nə qədər səmimi bir insan olduğumu bilirlər. Dərsə qoşulun edə bilərsiniz. Yəni burada videonun amacı ondan ibarət deyil ki, mən dərsimə qoşulun. Yox, sadəcə sizə onun xəbərdarlığını edirəm ki, məhz bu şəkildə keçilir müsahibə. Və belə cavab vermək istəyirsinizsə, müsahibədə yüksək bal alıb tənət almanızı istəyirsinizsə, bizə müraciət edə bilərsiniz. Yeni müsahibə qruplarımız başlayır. 11 avqust imtahanından sertifikat əldə edən namizədlər bir aydan sonra daha tez hətta sentyabrın ilk günlərində müsahibə elan olunacaq. Və bu müsahibədə uyğundur sözünü görmək istəyirsinizsə, müraciət edə bilərsiniz bizə yoldaşlar. Müsahibə qruplarımız start götürür.